Hacı necə düşünür? Böyük günahlar hansılardır, kiçik günahlar hansılardır? Bəzi din alimləri belə hesab edir ki, ümumiyyətlə günahın böyük, kiçiyi yoxdur, günahların hamısı böyük sayıla bilər. Çünki Peyğəmbərimiz buyurur ki, günahın böyüklüyünə və kiçikliyinə baxma, bax gör kimin hüzurunda günah edirsən. Yəni Allahın hüzurunda günah edirsənsə, deməli Allaha qarşı hörmətsizlik edirsən və bu elə böyük bir nöqsandır insan üçün. Amma hər bir halda belə bir bölgü aparılsa, deyilir ki, Quranda açıq-aşkar əzab vədi verilən günahlar böyük günahlar sayılır. Məsələn, Allaha şərik qoşmaq, məsələn, valideynləri özündən narazı salmaq, valideynin ürəyini sındırmaq, bu böyük günahlardan sayılır. Və yaxud da zina böyük günahlardan hesab olunur, günümüzdə yayılmış günahlardan biridir. Qeybət böyük günahlardan sayılır, yalan böyük günahlardan sayılır və s. Bunu artırmaq da olar, amma fərqli təsnifat var. Yəni, belə bir qayda müəyyən etmək olar ki, Quranda açıq-aşkar əzab vəd olunan günahlar böyük günahlar hesab oluna bilər.